İstifadə olunan diaqnostik metod qandan aparılan seroloji testlərdir. Birinci testdə nümunə üçün burun, burun yolları ilə götürülən materiallar üzərində işlənir. Bu testin qanla aidiyyəti yoxdur və koronavirus xəstəliyini təsdiq edən yeganə diaqnoz usuludur. Bu ficirləri Reyala eksklüziv müsahibəsində tibbbin idarəetiminin sədri Ramin Bayramlı bildirdi. İnsanlar arasında isə belə bir sual ortaya çıxır. Bəs qanda hansı testlərə baxmaq olar? Xəstəliyin kəskin dövrüdürsə Yəni e, burundan alınmış o PCR metodu ilə analiz nəticəsi pozitiv çıxıb və xəstəlik təsdiq olunubsa, həmin şəxsin qanından da analiz götürüb qan zərdadında, serum deyirik, qan zərdadında immunglobulin M anticitislərinin varlığına baxırıq. Xəstəliyin kəskin dövründə yaranan anticitislərdir. Bir də xəstəlikdən 2-3 həftə sonra immunglobulin G dediyimiz xəstəliyin artıq gec dövründə yaranan anticitisimlər var. Bunlara baxırıq. Bunlar xəstəliyin diaqnozunu qoymaq üçün bizə yetərli deyil. Qanda bunlar müəyyən müddətdə qala bilərlər və o xəstədir, həmin şəxsə xəstədir deyə bilməyimizi bizə imkan vermir. Xəstədir diaqnozunu qoya bilmək üçün və yaxud bu törədicə yoluxub diaqnozunu qoya bilmək üçün mütləq şəkildə yuxarı ə, deməli tənəffüs yolu ilə alınmış materialın PCR üsulu ilə analizini biz etməliyik. Və ə, deməli həmin analizin nəticəsi əhəmiyyətlidir. Burda bəs sual olunan ən çox bizə ünvanlanan suallardan biri də budur ki, bu testlərə deməli hər kəs bu testləri etməlidirmi? Məsələn, özünün yoluxduğundan şübhələnən, narahat olan hər kəs müraciət edəcək test olubmağa. Əgər biz gün ərzində ə limitləsiz şəkildə buna ə, cəhd göstərsək ki, dünyanın heç bir yerində bu imkan yoxdur. Kriteriyalar nədir? Xəstəliyin əlamətlərini daşıyanlar. Yəni hərarət olanlar, artıq bunun protokolu var. Yuxarı tənəffüs yollarında dad bilmə, qoxu bilmə itirənlər, yuxarı tənəffüs yolları xəstəliyinin ə, deməli əlamətlərini hiss edənlər ərazi üzrə yaşadıkları poliklinikalara müraciət edirlər. Təbibin idarəetiminin sədri Ramin Bayramlı həmçinin bildirdi ki, simptomları olmayan xəstələrin müraciətlərinə baxılsa, real xəstələr kənarda qala bilər. Ümumdünya səhiyyə təşkilatının da verdiyi tövsiyə budur. Buna əsaslanaraq biz nəticə çıxarırıq ki, kimdən test götürmək olar. Və o kriteriya əsasında gün ərzində 20 minə qədər 17, 18 min, 15 min, 14 min civarında test götürülür və onların içərisində pozitiv çıxanlar E, müəyyən edilərək izolyə edilir ya da xəstəxanaya yerləşdirilir.